seçkilərinin təbliğat təşviqat kampaniyası çərçivəsində 107 saylı Qazaq seçki dairəsindən Yeni Azərbaycan Partiyası tərəfindən namizədliyi irəli sürülmüş Səməd Seyidov Qarabağ müharibəsi əhliləri və veteranları ilə görüşüb. Görüş zamanı YAP Qazaq rayon təşkilatının sədri Həmid Pənahov namizədin platforması haqqında ətraflı məlumat verib. Deputatlığa namizəd görüşdə Azərbaycanın uğurlarından, beynəlxalq münasibətlər sistemində artan rolundan geniş bəhs edərək bildirib ki, bugün nəinki ölkənin, eyni zamanda bölgənin aparıcı siyasi təşkilatı olan Yeni Azərbaycan Partiyası daim dövlətə xalqa xidməti fəaliyyətinin əsas istiqaməti kimi qəbul edib, milyonların sevgisini qazanıb. Belə bir partiyanın namizəd olmaqdan qürur hissi keçirdiyini söyləyən Səməd Seyidov diqqətə çatdırıb ki, ölkə prezidenti İlham Əliyevin rəhbərliyi altında Azərbaycanın davamlı uğurları, Yeni Azərbaycan Partiyasının nüfuzu, siyasi çəkisi növbəti parlament seçkilərində də qələbəni şəksiz edir. Görüşdə çıxış edən sərbəst güləş üzrə böyüklərdən ibarət Azərbaycan yığma komandasının baş məşqçisi, Azərbaycan Güləş Federasiyasının birinci vitse prezidenti Firdovsi Umudov hər kəsi Səməd Seyidova səs verməyə çağırıb. Çıxış edən Qarabağ müharibəsi qaziləri deputatlığa namizəd Səməd Seyidova səs verəcəklərini bildiriblər. Sonda xatirə şəkli çəkdirilib. Mirqəmər Məsimova, Kamran Əskiparalı, Rüfət Tağıyev, Səs TV Qazax.